Fevralın 22-sinde Moskvadakı yeni Tretyakov galeriyasında xalq rəssamı, eyni zamanda Tahir Salovun galeriyasının kolleksiyasından olan Əsərlər adlı sərgisi açılıb. Heydər Əliyev fondunun dəstəyi ilə keçirilən Moskvada Azərbaycan günləri çərçivəsində təşkil olunan ekspozisiyada görkəmli rəssamın əsərləri sərgilənir. Ziyarətçilərə Tahir Salahovun natürmort, peyzaj, portret janrlarında əsərləri təqdim olunur. Ekspozisiya rəssamın məşhur Gladioluslar, Qara Qarayevin portreti və Aydan əsərləri ilə başlanılır. Tretyakov galeriyasındakı Tahir Salahov fondunun əməkdaşı Elmira Jdanova deyib ki, Tretyakov galeriyası bu sərgi ilə Tahir Salahovun xatirəsini bir daha yad edir. Ekspozisiyada müxtəlif dövrlərə əhatə edən əsərlər sərgilənir. Eyni zamanda rəssamın galeriyaya 2019-cu ildə daxil olmuş sonuncu əsərlərindən biri Səhərova əsəri ziyarətçilərə təqdim olunur. Burada Tahir Salahovun doğma şəhəri Bakıya həsr olunmuş rəsimlərinə də rast gəlinir. Tahir Salahov Azərbaycana və Rusiyaya sevgini özündə birləşdirən təkrarsız incəsənət xadimidir. Onun yaradıcılığında iki xalqın ənənələri öz əksini tapır deyə Elmira Jdanova qeyd edib.